Şəhər nağıllarındakı qəhrəmanların xalça üstündə tək yox dostları ilə uçmağı, bu torpağın insanlarının dövrü qədimdən gələn uçmaq arzularından və bunu paylaşma istəklərindən xəbər verir. Qərb isə illərdir şəhərdəki uşaqlara tək uçmağa verilir. Nəinki qərb, heç kim bizə necə uçmaq lazım olduğunu öyrədə bilməz. Nə axtarsan orada? Axırı necə olacaq? Yarımcıq olacaq. Genius, who takes blame for the irresponsible?